Rusiyalı politoloq, Çağdaş Dövlət İnkişafı İnstitutunun direktoru Dimitri Salonikov Azərbaycan, Rusiya və Ermənistan liderlərinin noyabrın 26-sında Soçidə keçirilən görüşünü şərh edib. Baku TV-yə açıqlama verən politoloq bildirib ki, Azərbaycanla sərhədlərin delimitasiyası üzrə danışıqların uzanması Ermənistana yalnız zərər vurur. O əlavə edib ki, nə Azərbaycanda, nə də Rusiyada mürəkkəb iqtisadi proseslər müşahidə olunmur və hər iki ölkənin iqtisadiyyatı uğurla inkişaf edir. Məhz Ermənistan yeni vətəndaş müharibəsinin astanasındadır. Ölkənin iqtisadiyyatı məhv olub, iqtisadi gələcək görünmür. Bu şəraitdə belə görünür ki, Paşinyan yeni iqtisadi mexanizmlərin işə düşməsində, yeni nəqliyyat dəhlizlərinin yaradılmasında, qonşularla sərhədlərin açılmasında və ticarətin bərpasında maraqlıdır. Politoloq qeyd edib ki, Ermənistanın prosesi uzatması özü üçün fəlakətə bərabərdir. Onun sözlərinə görə, üç tərəfli bəyanatın müddəalarının yerinə yetirilməsindən Ermənistan yalnız qazanc əldə edəcək. Cəmiyyətdə narazılıq var. Ölkədə xaricdən maliyyələşən ekstremist, revanş qruplar mövcuddur. Ermənistan bütün bunları anlayaraq danışıqlara getdi. Azərbaycanla dost münasibətləri heç bir halda pozmayacağını bəyan edən Rusiyanın sərt mövqeyi Paşinyanı məcbur etdi ki, Brüssel görüşünü və ATƏT formatında Fransa ilə danışıqları gözləmədən sərhədlərin demarkasiyasının baş tutacağını bəyan etsin. Rusiya bir daha nümayiş etdirdi ki, imzalanmış razılıqlar olduğu kimi qalacaq. Ölkələr arasında sərhəd müəyyənləşəcək, Qarabağın kimə məxsus olması ilə bağlı məsələlər aradan qalxacaq və Zəngəzur dəhlizinə aydınlıq gətiriləcək. Dimitri Salonikov əlavə edib ki, Ermənistan rəhbərliyi bir sıra addımlar atmaqla, təzyiqi artırmaqla Rusiyanın mövqeyinə təsir etməyə çalışırdı. Bu mövzuda bir neçə nümunə göstərmək olar. Məsələn, İravanda keçirilən Rusiya əleyhinə aksiyalar. Onlar üç tərəfli danışıqlar prosesini Avropa platformasına daşımaq, Avropada təhlükəsizlik və əməkdaşlıq təşkilatını yenidən dairəyə salmaq istəyirdilər. Amma biz gördük ki, 30 il ərzində heç bir iş görə bilmədilər. Bundan sonra da 30 il keçsə belə, heç bir problemi həll etmək iqtidarında deyillər. Ermənistan masa arxasına Amerika Birləşmiş Ştatlarını da oturtmaq istəyir. Biz bilirik ki, Birləşmiş Ştatların ən böyük səfirliyi Ermənistanda yerləşir. Bu, boşuna deyil. ABŞ Ermənistan vasitəsilə Cənubi Qafqaza daxil olaraq Türkiyəyə, İrana və Rusiyaya güc göstərmək istəyir. Ermənistanın siyasi qrupları bu prosesə daxil edilib. Onlar öz istəkləri ilə ABŞ-ın oyunlarına razılıq veriblər. Amerika Ermənistanı boşu-boşuna küllü miqdarda pul buraxmır. Bu siyasi oyunda kim pul verirsə, onun sözü keçir. Dimitri Salonikov bildirib ki, məhz buna görə də Ermənistan Bidenin təşkil etdiyi demokratiya sammitinə dəvət alıb. Boşuna deyil ki, Azərbaycan-Ermənistan sərhədlərinin delimitasiyasına görə İravanda keçirilən aksiyalarda etirazçılar meydana Amerika Birləşmiş Ştatları bayrağı ilə çıxıblar.